Vətən müharibəsi qəhrəmanı adı alan peşəkar hərbiçilərimizdən biri polkovnik leytenant Əliyev Anar Vaqifoğlu 1980-ci il avqust ayının 28-də Kəlbəcər rayonunun Boyaqlı kəndində anadan olub və 1986-cı ildə Rus dilli Levanarx kənd məktəbinin 1-ci sinifinə daxil olub. Daha sonra təhsilini Tərtər rayon Bəyimsarov kənd tam orta məktəbində, 1993-cü ildən isə Şəmkir rayonunun Çaykənd kənd tam orta məktəbində davam etdirib. Anar Əliyev 1995-ci ildə 9-cu sinifdə oxuyarkən Cəmşid Naxçıvanski adına hərbi liseyə qəbul olub. O, bu liseyi uğurla başa vurduqdan sonra 1997-ci ildə Bakı Ali Birləşmiş Komandanlıq Məktəbinə qəbul olub. 2001-ci ildə həmin Ali Hərbi Məktəbin Qoşun Kəşfiyyatı ixtisasını uğurla başa vurub. Müdafiə Nazirliyinin əmrinə əsasən xidmətini davam etdirmək üçün Silahlı Qüvvələrin Təlim-Tədris Mərkəzində zabit ixtisas kursunun dinləyicisi vəzifəsinə təyin olunmuşdur. Anar Əliyev leytenant rütbəsi ilə Bakıda yerləşən en saylı hərbi hissədə Kəşfiyyat briqadasında hərbi vəzifəsinə başlamışdır. Anar Əliyevə 2003-cü ildə baş leytenant, 2007-ci ildə kapitan, 2012-ci ildə mayor və 2015-ci ildə növbədən kənar polkovnik leytenant rütbəsi verilmişdir. Həmçinin Anar Əliyev qüsursuz xidmətlərinə görə 3-cü dərəcəli və 2-ci dərəcəli qüsursuz xidmətə görə medalları ilə təltif edilmişdir. 2018-ci il mayın 20-sindən 27-sinə qədər Naxçıvan Muxtar Respublikasında Azərbaycan və Ermənistan arasında Günnüt kəndi uğrunda döyüşlər baş verib. Günnüt əməliyyatında yaxından iştirakına, döyüşlərdə fərqlənməsinə görə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Anar Əliyev şücaətə görə medalı ilə təltif edilmişdir. 27 sentyabr 2020-ci ildən başlanan Vətən müharibəsi zamanı Anar Əliyev Naxçıvan Əlahiddə Ümum Qoşun Ordusunun xüsusi təyinatlı briqada komandiri idi. O, müharibənin ilk 13 günü Naxçıvanda xidmət etmiş, lakin komandanlığa müharibədə iştirak üçün müraciət etmişdir. Əliyev 2-ci Qarabağ müharibəsində Füzuli, Cəbrayıl, Zəngilan və Xocavənd istiqamətində gedən döyüşlərdə böyük fədakarlıq göstərmişdir. O sonuncu dəfə Füzuli-Xocavənd istiqamətində vuruşmuşdur. Komandirliyini etdiyi briqadanın da iştirak etdiyi son əməliyyatlar nəticəsində 21 oktyabr tarixində Füzuli rayonunun Gecəgözlü, Aşağı Seyid Əhmədli, Zərgər kəndləri işğaldan tam azad edilmişdir. Anar Əliyev oktyabrın 21-də Xocavənd rayonu Tuğ kəndi istiqamətində qəhrəmancasına şəhid olmuşdur. Ailəli idi, 2 övladı yadigar qalıb. Polkovnik leytenant Anar Əliyev hərbi memorial məzarlıqda dəfn edilib. Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə və işğaldan azad olunmuş ərazilərin azad olunması zamanı düşmənin məhv edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapşırığını yerinə yetirən zaman göstərdiyi qəhrəmanlıq nümunəsinə görə, həmçinin hərbi qulluq vəzifəsini yerinə yetirən zaman igidliyin və mərdliyin nümayiş etdirilməsinə görə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Anar Əliyevə ölümündən sonra Vətən müharibəsi qəhrəmanı adı verilmişdir. Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Anar Əliyev ölümündən sonra Vətən uğrunda Şuşanın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə medalları ilə təltif olunmuşdur.